Esselamu Aleyküm Rahmetullah. Satışda 2 dənə sotuq var. 2 dənə torpaq. İkisi bir qalanın içində. Bax, bu onun belə enli yolu var. Gözəl də qonşuları. Bax, görürsünüz nə enlilikdə, nə enlilikdə küçədir. Datça kəndində asfaltdan 400 metrə kənarda. Bax, bu bir qapıdır. Bax, bu da bax, ikinci qapı. İşıq zadını da görürsünüz. Aparatını, işıq da çəkilibdir. İşıq da. Qaz da böyründə. Qaz turbası qaladan 2 metr aralı. 2 metrdir, 3 metrdir. Bax, bu işığı, bu da qazın turbası. İnşallah ev tikəndən sonra interneti, kabeli, işıq kabeli, yəni məftil müftil deyil. Hamısı öz yerində. İndi içəri girək, içərini göstərim sizə. Ha, bu gözəl bir dənə qonşum var. O inəklə dalanı ara bir görsən, bura salır ki, bu göyətdən yesin, mən də hələ kinlik savab qazanım. Uzaqdan da varsa dağı görərsiniz. Dağ mənzərəsi də var. Qəbələnin qarlı dağları. Baxın, bax, qarlı dağı da buradadır. Bu qonşunun zadıdır. Tövləsi, söküb götürəsidir. Bax, dörd bir yanı, bax, bu baş, bu baş, beləcənə, bu da birinci qapısı, bu da qalası, bu da qalası, dörd bir qırağı qaladır. Dörd bir qırağı, bax, bu, burada bir dənə su kranı, bu bir su torpağında, bu da, bu bir su kranı. İçəridə qəşəng 2 dənə gözəl qoz ağacı, 3 dənə də şabalıd ağacı var. Bu il də yaxşı şabalıd qoz olubdur. Demək, bu ikisinin də ortası, bax, deyətə bax, bura düşür. Bax, buradan düppədüz ora. Bax, bu üçüncü, bu da, bu birisi üçüncü. Ha, tən ortadan, ha, indi, 2 dənə də sənəddir. Əlimdə 2 dənə sənəd buranın ayrı. Ha, hər sənəddə demək 5 sotuq. Bax, yarıdan o yan. Yarıdan o yanda 5 sotuq. Bu da 5 sotuq. Mülkiyyətlərdir. Hər sənəddə 5 sotuq mülkiyyətlər. Bu aşağısı da 3 sotuq da bələdiyyə torpağıdır. Keçmişindən bizə verilmiş. Demək, 8 sotuq, 8 sotuq. Hər sənəddə 8 sotuqdur. 5-i mülkiyyət, 3-ü də bələdiyyə. Qiyməti ikisi bir yerdə, 35 minə. İkisi bir yerdə 35 minə. İstəyən gəlsin, gözəl yerdir. Və o vaxtı görsən, o da dağlar orada görsənir. Bu tərəfdən də, o tərəfdən də. Qəbələnin dağları. 35 minə. Aformutda da hamısı öz boynuma. Hamısını aformut edib asan xidmətdə verirəm kim alırsa. 2 dost, 2 qardaş, nə bilim mən, qonşu olmaq istəyirlərsə bir-birinə. Gəlsinlər, ikisi də alsınlar, köməkləşib birinci birinə tiksinlər, kömək ikincisi o birisinə tiksinlər. Qəşəng yaşasınlar, qəşəng yerdir. Qəbələnin Datça kəndi asfaltdan 400 metrə aralı. Alanda da xeyirli olsun, satana da. Bir də onu qeyd edim ki, qonşularım təkcə hərəsi bir 35 minə qonşularım dəyir. Çox gözəl qonşularım var. Birinci Birinci ev alanda qonşulardan maraqlanın.